içdi, uşaq nəyi içdi? Südü içdi. Burada dediyimiz kimi şəribə xəbər, ət-tıflu mübtəda, əlləbənə isə vasitəsiz tamamlıqdır. Burada demək xəbərlə mübtəda, əgər fiil əvvəldə gəlirsə, xəbərlə mübtəda yalnız və yalnız demək cinsə görə uzlaşacaq. Kəmiyyətə görə bu uzlaşma ola bilməz. Ona görə də feili cümlələrdə demək ki, feil demək yəni xəbər feillə ifadə olunur. Mübtəda ilə yalnız və yalnız cinsə görə uzlaşmalıdır. Əlləbənə isə nədir? Cümlənin vasitəsiz tamamlığıdır və təsirli halındadır, gördüyünüz kimi və müəyyənlikdədir. Müəyyənlikdə. İkinci, kətəbəl muallimul misalə, müəllim misalı yazdı. Baxaq, burada kətəbə xəbərdir, xəbər. Demək, əl-muallimu mübtəda. Burada bir şey də sizlərə ərz edim ki, cümlənin mübtədası, bax bu, əl-muallimu adlı halda verilir və müəyyənlikdə verilir.